Bugün Amerika Birleşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi ilə özəl sektorun inkişafı layihəsi çərçivəsində Azərbaycan narının beynəlxalq bazarda yeri da nişası ilə bağlı mövzumuzu həyata keçirdəcəyik. Yəni bizim bu layihə çərçivəsində bu mövzumuz zamanı əsasən toxunacağımız məsələlər hazırki Azərbaycan narının vəziyyəti və dünya bazarında nar məhsullarının ixracı, istehsalı və digər istehsal imkanları və digər məsələləri müzakirə edəcəyik. Bunun üçün biz qonaqlarımızı dəvət etmişik. Mən bir-bir istərdim həmin qonaqlarımızı təqdim edim. Bizdə dəyər zənciri üzrə söhbətimizi aparacağımız üçün ilk öncə mən demək istərdim ki, doktor Dan Raymond İsraildən Pomaktek şirkətinin təsisçisi və eyni zamanda kənd təsərrüfatı sahəsində böyük təcrübəyə malik olan bir ekspertdir. Digər bizim həm söhbətimiz olacaq cənab Dario Kakamisi. O isə İtaliyada dəyər zənciri, qida dəyər zənciri istiqamətində ümumiyyətcə bazarlara çıxış, təchizatla bağlı və digər sahələrdə Avropa bazarını mükəmməl bilən və praktik bir ekspertimizdir. Daha o digər yoldaş isə, yəni daha digər qonağımız isə cənab Tərlan Həmidov. Tərlan müəllim isə Azərbaycanda nar istehsalçıları və ixracatçıları kooperativinin təsisçisidir. Eyni zamanda nar və digər meyvələrin Azərbaycandan ixrac və digər ölkələrdə, Avropa bazarında, Rusiya bazarında imkanları ilə bağlı böyük bilgi və təcrübəyə malik olan bir ekspertimizdir. Hər birini salamlayıram və həmin qonaqlarımızın təqdimatına keçməzdən əvvəl çox qısaca olaraq mən istərdim Azərbaycanda hal-hazırda nar istehsalı və ixracı ilə bağlı qısaca çox uzun olmayan bir təqdimat eləmək istərdim. Sadəcə olaraq şifahi olaraq bəzi məlumatları çatdırmaq istərdim. Azərbaycanda son 2019-a qədər olan dövrdə son 3 il ərzində ümumi nar bağlarının ümumi həcmi 28 min hektara yaxın olubdur və axırıncı ili nəzərdə tuturam təbii ki və o həmin bu həcmdə olan bağ istehsal bağlarının müqabilində isə istehsal olan narın miqdarı 190 min ton civarında olubdur və ondan bu hələ artım tendensiyasına olan bir rəqəmdir. Əslində bu rəqəm düzdür, artımla gedir. Həm həcmləri, bağ həcmləri artır, həm də eyni zamanda istehsalı artır paralel olaraq. Sadəcə olaraq bir nüansı biz nəzərə almalıyıq ki, bu o deməkdir ki, Azərbaycanda istehsal olunan narın hər hektar üzrə 6-7 ton civarında istehsal gücü əmələ gəlir. Bu isə rəqabət yönümündən çox o qədər də ürəkaçan bir rəqəm deyil əslində. Çünki o istehsal olmuş 190 min ton deyək ki, 2019-cu il üçün olan narın 50%-ə qədəri emala gedibdir. Çünki Azərbaycanda istehsal olunan nar sortlarının əksəriyyəti industrial, yəni sənaye yönümlüdür. Və bunu da nəzərə alsaq, düzdür. Azərbaycan həqiqətən də Azərbaycan nar məhsulları, şirələr, konsentratlar, nar sosları dünya bazarında öz sözünü deyibdir. Bu danılmaz bir faktor. Lakin istehsalçı olaraq o qədər də gəlir əldə etməyən edə bilmək biraz sual doğurur. Çünki deyək ki, 6-7 tonların 50% artıq zavoda satılırsa və yerdə qalan məhsulun da birinci, ikinci və digər növləri olduqda ixraca gedən nar məhsulu az miqdarda olur və təbii ki, fermerlərimiz daha az gəlir əldə edirlər. Amma digər ölkələrdə, yəni inkişaf etmiş ölkələrdə və yaxud da ki, yaxşı nar istehsalı ilə məşğul olan təsərrüfatlarda isə istehsal hər hektara daha yüksək həcmdə olur. Təbii ki, 20 tondan yuxarı olmaq şərti ilə bu daha intensiv bağlarda olur. Onların da eksporta gedən, yəni ixraca gedən hissəsi 50%-i aşır. Bu halda artıq biz rentabillikdə danışa bilərik. Təbii ki,
Azərbaycanda da bu sahədə inkişaf gedir və artıq intensivləşmiş bağlar salınması üzrə imkanlar yaradılır. Eyni zamanda Azərbaycanlar artıq Avropa və digər bazarlara həm fəraş şəkildə də ixrac edilməyə çalışılır. Yəni bu sahədə də uğurlarımız kifayət qədərdir. Lakin bunu daha da effektiv etmək üçün biz bugün düşündük ki, bizim narçı fermerlərimiz müəyyən qədər informasiya əldə etsinlər. Əsasən bu dəyər zəncirinin spesifik halqaları üzrə. Bizim qonaqlarımız da elə məhz bu dəyər zəncirinin spesifik halqaları olan istehsal, istehsaldan sonraki vəziyyət, yəni bura aidi post harvest handling deyirlər bizə, yığımdan sonraki vəziyyət, sertifikatlaşma, qablaşdırma və eyni zamanda dünya bazarı haqqında anlayış və digər məsələlər. Əslində belə götürəndə bizdə 2008-ci ilin məlumatlarına baxsaydıq, heç Azərbaycan adı demək olar ki, onlar istehsal edən ölkələr arasında bəlkə də görə bilməzdik. Amma çox yaxşı haldır ki, artıq Azərbaycanları öz digər ölkələr arasında 2015-ci ildən, 2016-cı ildən başlayaraq artıq bəzi araşdırma cədvəllərində biz öz ölkəmizin də adını görə bilirik. Bu da çox yaxşı bir haldır. Eyni zamanda istehsalla bağlı bizim əlbəttə ki, bizim ekspertlər daha ətraflı məlumat verəcəklər. İstehsal dövrünə də müəyyən diqqət yetirmək lazımdır. Narın keyfiyyəti, kəmiyyətinin artırılması ilə yanaşı. İstehsal dövrü də, yəni hansı dövrdə narın bazara çıxarılması daha uğurlu ola bilər desək, bu da müəyyən bir strategiya əsasında qurulmalıdır. O yüzden mən sözü ilk olarak nar istehsalıyla bağlı yüksek teknolojilerin tətbiq olunduğu ölkələrdən biri olan İsrail'de Pomektek şirkətinin təsisçisi, ekspertimiz Doktor Dan Raymond'a vermek istedim. Ve o öz təqdimatında daha keyfiyyətli, daha çox miqdarda narın istehsalı üçün öz ölkələrində, özlərinin şirkəti və nar bağlarında hansı metodlardan istifadə etmələri barədə bizə məlumat verəcəkdir. Oldu. İlk növbədə hər birinizi salamlayıram. Sabahınız xeyir. Təəssüf ki, Azərbaycanca başa düşmürəm. Yəni Azərbaycan dilini başa düşmürəm. Və sizə qısa şəkildə İsrailin təcrübəsi barədə danışmaq istərdim. The volume, I can talk a lot louder. Now it's Now it's good? Now it is, yes. Okay. We have selected a list of Biz topics which affect bir neçə mövzuları seçdik. Deməli, bu mövzular bazar şəraitinə aiddir. Təbii ki, yəni birincisi ağacların formalaşdırılması, yəni biz eyni zamanda torpağın bərpası barədə, eyni zamanda suvarlanma. Tabii ki texnologiya barədə sizin xəbəriniz var. Ümumiyyətlə ağacların suvarlanma və suvarlanma sistemi və eyni zamanda ağacın qidalandırması barədə danışacağıq. Çünki ağac özü-özlüyündə bir qurğudur, bir maşındır və ona da həmçinin su və eyni zamanda digər və qidalandırıcı maddələr lazımdır. Və eyni zamanda o post harvest'in yığımdan sonraki olan mərhələ, yığım və təbii ki və anbarlarda yaxud saxlanıcı otaqlarda soyuq şəkildə saxlanılması barədə danışacağıq. Mövzular çeşidlidir, fərqlidir. Və belə, birinci, burada adi bir ağaç kökümüzü görürsüz. Ağac öz-özlüyündə yəni hiç ağac da deyil və bu yəqin ki bir 10 illik ağacdır və görürsünüz ki burada bir köldür yəni faktiki olaraq və burada hər hansı bir yəni ağacımıza verən bir forma yoxdur bu şəkildə. Lap əvvəlcədən də görürsünüz nə işarə edirəm. Deməli, əzəldən bu ağacın formasını necə edirik və bunu bax bu şəkildə gördüyünüz kimi
formatta ve biz ondan sonra onu sahaya getireceğiz. Sahede sonra haradasa hemen o uzunluğundan 40-50 santim kesiri ve böylelikle biz sonra bu kölü, bu ağacı hemen yani farklı istikametlere yönlendirmeye başlayırız. Bu şekilde ise daha artık yani sonraki merhalede ağaç yani ki burada bir illik ya il yarım yaşı var. Burada gördüğünüz kimi əlavə bir ağac direği de yerleştirdi. Haradasa 3-5 ildən sonra ise bu formatta görsən burada artık metaldan istifadə ederek ağacın da möhkəmləndirilməsi və növbəti slaytlarda bunu da başqa vizualları görəcəksiniz. Aha. Yo, növbəti slayt zəhmət olmasa. Bəli. Burada deməli biz görürsünüz ki, torpağı plastikli setkalarla bir plastik örtüyle onu bağlayırıq ki, buxarlanma da olması və eyni zamanda burada damcı texnologiyası ilə suvarlama prosesini tətbiq edirik. Suyun təchizatı da burada da göstərilir və eyni zamanda burada gördüyünüz kimi buxarlanmanın da qarşısını alırıq. Burada səhralıq bir yəni ərazidə yerləşirik və deməli buxarlanmasının qarşısını alınması üçün bu şəkildə forma qurulur. Burada haradasa görürsünüz ki 40-50 santilik bir hündürlük var. Biraz sanki normal adi səviyyədə olan torbaqdan biraz yuxarı qaldırılır. Bilmirəm buradan görə bilirsiniz ya yox, amma bax bu treliz yəni 25 illikdir yəni və bu ağac 7 aylık ağacdır. Burada treliz var. Görürsünüz. Biz bunları inşa edirik. Və yuxarı tərəfdən trelyajı qururuq. Haradasa 10 metrə qədər olan bir məsafə arasında da təmin oluna bilər. Ümumi olaraq ağacın damla suvarlanması ilə 1200-1300 millimetrli olan, amma təbii ki, fərqli yerlərdə yağış yəni, miqdarı fərqli olur. Ona görə də biz faktiki olaraq bu rəqəmləri eyni zamanda həmin o ərazidə baş verən hava şəraitinə görə də uzlaşdırırıq. Təbii ki, yəni, biz yəni, yerli tələbləri nəzərə alırıq, həm ya xəftəlik bunlar, ya bir neçə günlük əsasında onlar hesablana bilər. Həm ki, orada tarixi buxarlanma səviyyəsi nəzərə alaraq və eyni zamanda mövsumu, fenoloji suların ehtiyacları da nəzərə alınmalıdır. Yəni, həqiqətən ağaca nə qədər suya ehtiyac var sualı vermək lazımdır və burada eyni zamanda mövsumla bağlı fərqli fenoloji ehtiyaclar ola bilər. Məsələn, ağac əgər tam şəkildə deyək ki, barla artıq yəni təmin olunubsa, deməli yay kamil mərhələdə daha çox suya ehtiyacı olacaqdır. Ona görə də bu məqamlara da nəzərə almaq lazımdır. Və eyni zamanda xüsusi fövqəladə hallar var. Yəni təcili və fövqəladə hallar hava şəraiti ola bilər, qasırğalar və s. Onları nəzərə almaq lazımdır. Ağacın qidalanması ilə bağlı, təbii ki, qidalanması ilə bağlı hər bir elementi ölçmək lazımdır. Burada iki növ test tətbiq olunur. Birincisi nədir? Yarpaqların və ikincisi torpağın testləridir. Burada analizlər aparılır. Yəni ki, bilmək lazımdır ki, ağacın uzunluğu həmin ərəfədə nə dərəcədə dərin gedir, hansı nutrigen, hansı fosfor və potasiyuma ehtiyac varsa, o torpağa da bunlar verilir. Və burada gördüyünüz kimi ortalamada testlər bunları göstərir. Təbii ki, bunlar ortalama rəqəmləridir. Biz burada torpağın, yəni o torpağın içində olan maddələri ölçməliyik ki, daha konkret bir rəqəm verilsin. Və toplam olaraq nitrogenin 150-200 kilogram hektara, hər hektara
Eyni zamanda 600-100 kilogram arası her hektara fosfor olarak P2-05'e O5'e tətbiq olunur. Bilmirəm, indi dəqiq təbii ki, yəni hansı gübrələrdən yəni istifadə olunmasını demirəm. Çünki fərqli gübrələrə, fərqli ərazilərdə aktiv komponentlərdən yəni komponentlərdən asılı olaraq dəyişir. Və deməli P2-05, 60-100 və eyni zamanda K2-0-dır potasiumunda 350-400 kilogram hər hektara tətbiq olunur. Biz mövsümü bitirəndə artıq bunu toparlayırıq, yığırıq, bunu optimal şəkildə onu sonra bazara da çıxarmalıyıq. Bu halda isə fərqli dəyişənləri nəzərə almalıyıq. Birincisi, mövsümün prosesin və yığılma prosesin temperaturu, təbii ki, temperaturu yuxarı yaxud aşağı getdikcə, yəni bunu nəzərə almaq lazımdır. Ətraf mühit, sonra nəmişlik, və eyni zamanda digər dəyişənləri də yəni nəzərə almaq lazımdır. Məsələn, saxlanış otaqlarda soyuq temperaturun, soyuq yəni havanın temperaturu və s. Yəni beləliklə saxlanış üçün nəzərə tutmuş yerlər, bunlar da təbii ki, bizim bazar araşdırması və eyni zamanda marketing satış proqramına bağlıdır. Və deməli, 2 ay ərzində, deyək ki, ancaq regular, yəni müntəzəm adi atmosferi tələb edir. Yəni, burada lazım olan oksigen dərəcəsi verilməlidir və CO2 də eyni şəkildə. Əgər biz, deyək ki, bu qidaları, bu barı daha çox, məsələn, 2-3 ay üçün saxlamaq lazımdırsa, deməli, burada artıq dəyişilmiş bir atmosfer olur. Burada oksigen 1-5-ə qədər, 5%-ə qədər və eyni zamanda CO2-ni isə CO2 konsentrasiyasını 2-10%-ə qədər artıra bilərik. Yox, əgər biz maksimum şəkildə barın, məhsulun saxlanılmasını təmin etmək istəyirik soyuq ambarlarda saxlanılması, məsələn, deyək ki, əgər siz bizim halımızda, məsələn, biz bunu satışını təmin etmək istəyiriksə və deyək ki, oktyabr ayında biz ta mart ayına qədər bunları satmaq istəyiriksə, deməli, artıq nəzarət altında olmuş bir atmosferdən istifadə edirik. Eyni şəkildə də əvvəlki misalda olduğu kimi oksigeni azaldırır, oksigen 2.5% və CO2-ni də 2.5-ə çatdırırıq. 2-5-ə çatdırır. Əsas məsələlər bunlardır və nəticə budur. Baxın, şəkildə gördüyünüz, əgər burada görə bilirsinizsə, həqiqətən də real məhsul budur. Biz bu şəkildə görürük ki, hardasa 650-700 qramlıq olan meyvə barı görürük. Bu məhsul çox uniformada, yəni eyni formatdadır, eyni forma daşıyır və həqiqətən parlayan, çox gözəl bir son məhsul. Amma baxın, burada sizi səhv istiqamətə də apara bilər. Bunu yaratmaq üçün biz burada təbii ki, ağacların eyni zamanda budamasını da aparmaq lazımdır. Biz bu şəkildə bunu edirik ki, son məhsul gözəl şəkildə belə görsənə bilsin. Burada əgər ağaclar, deyək ki, artıq budalanıbsa, bunlar lazım olan günəş şüasını da ala bilir və sonra biz bütün qıraq tərəflərini budalayırıq və ən, yəni bu şəkildə bunları gözəl şəkildə saxlayırıq. Burada da şəkildə dediyimiz kimi ağaclar bizi ta mövsüm olaraq, yəni mövsüm çərçivəsində bizi dəstəkləyir və bu da bizim təqdimatımızın sonudur. Sizin hər hansı bir sualınız varsa, buyurun, əminiyyətlə o suallara cavab vermək istərdim. Buyurun, çox sağ olun. Çox təşəkkür edirik doktor Raymond sizə. Çox sağ olun və mən növbəti iştirakçımızı təqdimatını eşitmək istədim. Cənab Dario Kakamisi, zəhmət olmasa siz bizə Azərbaycan narını daha keyfiyyətli, daha
çox bazarlara, daha çox həcmdə, daha çox fermerlərin daha çox gəlir əldə etməsi ilə nəticələnə biləcək addımlar atması üçün müəyyən öz fikirlərinizi və eyni zamanda ümumiyyətlə nar məhsulu, nar barədə öz təqdimatınızı bizə çatdırardınız. Thank you. Thank you, Eldeniz. Thank you. Good. Good. Təşəkkür edəm, Eldeniz bəy. Sabahınız xeyir. Mənim çıxışım təcrübədən qaynaqlanır. 2017-19-cu illər ərəfəsində Avropa Birliyində olan təcrübə əsasında danışacağam. Bu layihə çərçivəsində bir sıra digər tapşırıqlar arasında eyni zamanda Azərbaycanda dəyər zəncirin Göyçə bölgəsində olan dəyər zəncirindəki olan addımlar barədə danışacağam. O təcrübəm əsas, yəni təcrübəmdir və prinsipcə o barədə və eyni zamanda Avropa bazarı barədə sizə məlumat vermək istədim. O ərəfədə biz nəyi kəşf etdik ki, qlobal bazarlara çıxış baxımından maraq var, burada potensial var. Azərbaycan narın potensialı qlobal bazarlarda, xüsusən Avropa bazarlarında mövcuddur. Biz burada bəzi müqayisəli üstünlüklər var idi. Time we made an effort. O ərəfədə biz potensial bazarları müəyyən etməyə çalışdıq. Təbii ki, nəzəri bir çalışma idi əksər hallarda. Yəni hansı bazarlarda mümkündürsə, mümkün Azərbaycan narın ixracı mümkün olardı. Eyni zamanda burada logistika yaxud da fitosanitar məhdudiyyətləri nəzərə almadan təbii ki, bunu edirdi. Sadəcə nəzərə olaraq hansı ölkələrə bu satış potensialı gerçəkləşdirə bilərdi və biz müəyyən etdik ki, Avropa İttifaqı bazarından əlavə olaraq yaxud ənənəvi Ukrayna, Rusiya və eyni zamanda MDB ölkələrinin sırasında da the Gulf countries and in North, even in North America, obviously here the logistics becomes a constraint. Eyni zamanda Orta Şərq və digər yerlərdə də bazar potensialı da mövcuddur. Bir tərəfdən isə biz fərqli digər məhdudiyyətləri də, yəni yerli istehsalla bağlı olan fərqli məhdudiyyətlər də müəyyən edə bildik və o ərəfədə istehsal 150 min ton idi il ərzində. O zaman artırdı. İndi isə biz hal-hazırda hardasa 200 min tona yaxınlaşmışıq prinsipcə. Göyçə konkret olaraq orada təxminən 4 min hektar nar məhsulu ilə ərazilər var və o ərazilər hardasa 2 mindən çox, bəli, kiçik fermerlərdən çox kiçik və mikro fermerlərdə fəaliyyət göstərir və eyni zamanda daha böyük istehsal potensialı sahib olan da müəssisələr də var idi. Və bu da təbii ki, dəyər Azərbaycanın dəyər zəncirinin əsas segmenti orada məskunlaşıb. Eyni zamanda dəyər zəncirinin yaradılması və tikintisi ilə bağlı bir sıra güclü dəyər zəncirin mexanizmləri mövcuddur. Aznar onlardan bir misallardan biridir. Və orada artıq əməliyyatlar tam şəkildə avtomatlaşdırılmış və inteqrasiya olunmuşdur. Və eyni zamanda praktiki şəkildə struktur ya digər aspektlər baxımından çox funksional dəyər zənciri digər yerlərdə demək olar ki, yoxdur. Eyni zamanda burada kiçik fermerləri təbii ki, vurğulamaq lazımdır. Kiçik fermerlərin əksəriyyətində bu dəyər zənciri zəifdir ya yoxdur. Və yaxud da eyni zamanda onlar sadəcə emal üçün bu böyük müəssisələrə öz mallarını verməkdədir. Və beləliklə, bizim araşdırmanın əsas nəticələri də odur ki, orada böyük müəssisələr, onlar kiçik fermerlərin işləməyə maraq yoxdur. Və kiçik fermerlər isə yəni daha geniş şəkildə imkanları artırmağa və eyni zamanda mənfəət qazanmağa maraq var. Amma buna baxmayaraq vəziyyət
nispeten çetindir ve aynı zamanda son məhsulun keyfiyyatına da tabii ki bu çetinlikler ve məhdudiyyatlar təsir gösterir. Konkret olarak aşağı səviyyədə malların yığılması və eyni zamanda biz də göyçədə işləyən zaman təbii ki problemlərdən biri iqtisadiyyat üçün də, yəni istehsalın həcmi və eyni zamanda dəyər zəncirinin idarə edilməsi. Amma başqa bir problem də var idi, meyvənin aşağı keyfiyyəti. Əldə olunmuş bəzi meyvələrdə normal deyə ki, problem sayılırdı. Yəni, bu adi problem ortalamada kiçik bir fermer bazara deyə ki, birinci səviyyəli narı hardasa 40%-ını təşkil edirdi, onu sata bilirdi. Və bu da təbii ki, iqtisadi baxımından nəticələri həmin fermerin və eyni zamanda bütövlükdə, yəni narın gəlirliyini, narlardan əldə olunan gəlirliyini azaldırdı. Sahədə gördüyümüz məhdudiyyətlər bundan ibarətdir və ağacların qorunması baxımından, ağacların qidalanması baxımından, ağacların bütövlükdə becərilməsi və Yəni inteqrasiya olmuş, xüsusi, yaxşı idarə etmə metodları yox idi və biz eyni zamanda dəyər zəncirində olan strukturun olmaması və eyni zamanda bu yığımdan sonraki olan mərhələlərdə, post-harvesting mərhələsində çətinliklər var idi və kiçik fermerlər bundan əziyyət çəkirdi, burada saxlanıcı yerlərin olmaması yaxud da malların eyni zamanda düzgün şəkildə qablaşdırılması da çətinlikləri də üzə çıxırdı. Praktikada bu zəncir, yəni, ya bu daha böyük inteqrasiya olunmuş dəyər zəncirlərinə, ya da ki, ortada olan kiçik ticarətçilər, alverçilər, ya vasitəçilər tərəfindən idarə olunurdu. Onlar necəsə fermerlərə köməkli göstərirdi ki, bu meyvələri Rusiya və digər bazarlara sata bilsin. Amma burada fragmentar şəkildə bir dəyər zəncirini müşahidə edirik və nəticədə təbii ki, fermerlərə təsir də göstərilirdi və onların məhsuldarlığı da zəifləyirdi. Beləliklə, əsas ehtiyaclara gəldikdə isə təbii ki, bir bal əlavə də bir məhdudiyyət də var idi. Bu məhdudiyyət təhlili nəticəsində əmələ gələn bu məhdudiyyət, yəni bazarın təbii ki, burada bəllidir ki, fermerlər onlar güclü, yəni bazara güclü çıxışı yox idi. Branding məsələsidir. Branding məsələsi və markanın yaradılması. Əgər biz göyçəyin misalına baxsaq, göyçək əsas narın deyək ki, məhz mərkəzində və kökündə dayanan bir ərazidir. Orada kimliyin, narın kimliyi və brandingi də o da bir sual olan bir məsələdir. Çünki əsas əməliyyatlar artıq, yəni fikirləşirlər ki, onlar artıq narın kimliyini və brendingini yaratdılar və beləliklə artıq kiçik fermerlərə yəni imkan yaratmaq və brendingin, narın kimliyini, narın brendingin və nişanın yaradılması baxımından çətin idi. Artıq o böyük operatorlar, böyük şirkətlər bir yerdə, məsəl üçün, kollektiv brendingi, mexanizmi daxil olmaq istəmirdilər. Məsələn, Göyçəkdə artıq öz brendləri var və ona fikirləşirlər ki, artıq bu brendlər, bu nar brendidir və bu brend Azərbaycan brendidir və Göyçək brendi üçün və eyni zamanda kimlik məsələsi var. Yəni, kiçik fermerlərdə bu baxımından əlverişsiz bir vəziyyətdə yerləşirdi. Burada hansı çıxış yolu gördük? Təbii ki, vaxt hələ də böyük bir problemdir, yəni burada xidmətlər göstərilməlidir ki, proses artıq başlanılıb və
Ondan sonra yakin ki müəyyən məqamda, yəni fermerlər buna çatacaqlar, amma burada təbii ki vaxt var. Təbii ki eyni zamanda çap materialları, yerli istehsalat, yəni əkin materialı problemi idi. O da yəni çox aşağı idi o ərəfədə və o da çox ciddi bir yəni məhdudiyyət idi. Əkin materialı sektorun inkişafında böyük yəni təsir göstərirdi və eyni zamanda biz fermerlere bir model olarak bir hususi bir logistika hatlarının hazırlanması ve aynı zamanda bu arazilerde ona fragmentar şekilde faaliyet gösterirdi. Ve biz de düşündük ki aslında sahede olan bu şekilde öğrenme imkanı bu problemi halledebilir ki mümkün derecede istehsal texnologiyanın müasirləşdirilməsi ve modernizasiyası məhz inteqrasiya olunmuş en güzel idare etme mexanizmleri esasında formalaşır. Aslında biz sertifikatlaştırma ve beynəlxalq keyfiyyət standartlarına baksa, biz göreceğiz ki, həqiqətən de yani iki sahələr arasında olan bağlantı ve aynı zamanda asan şekilde beynəlxalq standartlaşdırmaya çıxış olmalıdır ki büyük əməliyyatlar beynəlxalq standartlara uygun olsun. Ama aynı zamanda bunu küçük fermerlerde etmek gayrimümkün olur. Yani fərqli digər keyfiyyət standartları da mövcuddur. Biz söyledik ki yani bu istiqamətdə çok ciddi yani saxlanış yerleri bakımından problemler var idi. Artık yeni təşəbbüslər var Göyçay'da, həqiqətən de ve hal-hazırda biz bunu görürük ve bu da müsbət bir nəticədir. Ama o artık başka bir ehtiyac da var idi. Başka ehtiyaclardan biri odur ki küçük fermerler, mikro fermerler, onlar mesela orada bir asosiasiyası var idi. Asosiasiya da başlangıç nöqtəsiydi. Ama hələ də iş çox iş görülməlidir ki fermerlərə daha yaxşı koordinasiya və əməkdaşlıq imkanı yaratmaq lazımdır. Kooperativlərin yaradılması ideyalardan biridir. Kooperativ dedikdə, yəni bu qruplar nəzərdə tuturam. Yəni heç də şərt deyil ki, burada kooperativlər məhz hüquqi baxımından da kooperativ kimi fəaliyyət göstərsə, ən azı bu qruplar. Yəni məsələ burada fermerlərin birləşdirilməsi və qruplaşdırılmasıdır. Bu istiqamətdə bəli, yəni birgə şəkildə qruplaşdırılmış fermerlərdən təbii ki, həm məhsul da artacaq, da keyfiyyət də artacaq. Beləliklə biz burada əksi olmasa, yəni individual fermerlər təbii ki, bundan əziyyət çəkəcəklər. Ona görə də qrupların hazırlanması, təsis olunması Göyçayda və eyni zamanda digər Azərbaycanın digər ərazilərdə də bu uzun müddətli bir ağlabatan prosesdir və bu prosesə diqqət və dəstək və eyni zamanda təbii ki, qayğı göstərilməlidir ki, onları uyğun və adekvat şəkildə formalaşdırmaq mümkün olsun. Bu təkliflərdən və çıxış yollardan biridir. Yəni kiçik fermerlərə əlaqəli bunlar bu şəkildə qruplaşdırılmış şəkildə dəyər zəncirinə daha asan şəkildə nisbətən daha uyğun formatda girə bilərlər və daha yaxşı satış imkanlarına da əldə edə bilərlər. Biz deyirik ki, marketinq, ümumiyyətlə satış məsələləri burada hələ də yəni problemli məsələdir və burada yerli bazara təzyiq var, hamı eyni məhsulu satır və eyni nəticə ilə satır. Təbii ki, bu baxımından sadəcə olaraq nədir? Qiymət üzərində rəqabət edir və bu da mövsümü olaraq və eyni zamanda digər aspektlərə nəzərə alaraq təbii ki, problemli məsələdir. Və bu da təbii ki, ciddi məhdudiyyətlərdən biridir. Çünki bazar yəni bu istiqamətdə daha zəngin olmalıdır. Bakı bazarı təbii ki, çıxış yollardan biridir, amma eyni zamanda orada qiymət siyasəti də və təşkilatçılıq da fərqli səviyyədə qurulur. Amma ona çıxışı əldə edə bilmir. Mən əslində bax bunları söyləmək istəyirdim. Potensial mövcuddur. Bunu bir də
demək lazımdır. Mən o zaman Azərbaycanda olanda həmçinin Avropa bazarını da araşdırırdım. Yəni Avropa bazarında nə etmə mümkün idi və o ərəfədə malları böyük, yəni həcmdə malları Avropa bazarına ixrac etmək çətin idi, mümkün deyildi. Xüsusən konkret olaraq meyvənin məhsulunun problemi ilə bağlı idi. Əsas bariyer o ərəfədə o idi ki, onlar tək bu meyvənin keyfiyyətini, məhsuldarlığını və ağacın qorunması və becərilməsi ilə bağlı tədbirlər görməlidirlər. Amma ənənəvi bazarlarda, ənənəvi bazar hələ də oradadır. Ukrayna, Rusiya, Belarus və digər ərazilərdə bunları satmaq mümkündür. Təbii ki, və keyfiyyəti qiymətləndirməsi standartları fərqli olduğuna görə o bazarlarda satıla bilər. O bazarda Azərbaycanın narının güclü tanıtımı və yəni qəbul olunması mövcuddur və bu həqiqətən də qlobal olaraq böyük bir aktivdir. Bu aktivi də həmin bu sahədə genişləndirmək mümkündür. Azərbaycan narını yəni yaxşı təbii ki dadı var, əla təbii ki, yəni bu həqiqi mənada belədir və bir sıra bazarlarda gözəl brendi və nüfuzu da mövcuddur. Biz eyni zamanda bazarda nəyi müəyyən etdik? Ümumi təhlildə gördük ki, bu bir reallıqdır. Hal-hazırda təbii ki, Azərbaycan ixracını digər bazarlara, Avropa məsələn birliyinə bu malları tam şəkildə oradan bu istiqamət dəyişmək, Avropaya satmaq təbii ki çətindir və buna nail olmaq üçün böyük əziyyət, böyük tədbirlər görülməlidir. Və öncə də dediyim kimi, yəni burada tam şəkildə dəyər zəncirinin yaradılmasından tutmuş fərqli-fərqli mərhələlərdə yığım sonraki olan əməliyyatları görmək, istehsalı prosesində və digər sahələrdə və digər mərhələlərdə müdaxilələr lazımdır. Bu qədər mənim tərəfimdən və ondan sonra biz artıq suallara da cavab verə biləcəyik. Çox sağ olun. Çox təşəkkür edirik, Dario. Çox maraqlı məlumatlar verdiniz və sizin təcrübənizin Azərbaycanda olması bizim üçün bir üstünlükdür ki, kənar baxış əlbəttə ki, çox təqdirə layiq bir haldır ki, kənardan görmək vəziyyəti və onu analiz eləmək və bizə o analizlərin nəticəsini çatdırmaq üçün. Təbii ki, bizim suallarımız olacaq sonda, yəni yekunlaşma mərhələmizdə. Lakin ondan əvvəl bizim Azərbaycanda, Azərbaycan nar istehsalı ilə bağlı və yaxud da ümumiyyətcə bütün məhsulların istehsalı ilə bağlı olan təcrübəsi olan bir ekspertimiz də burada iştirak edir. O nəinki Azərbaycanda həm də dünya bazarında baş verənləri, eyni zamanda Azərbaycan məhsullarının hal-hazırda dünyaya inteqrasiyasında, yəni eksport ixracında baş verənləri çox dərin bu sahədə dərin bilgiyə malik olan bir yoldaşdır. Tərlan müəllim Həmidov. Tərlan müəllim, buyurun öz necə deyirlər, fikirlərinizi bizlə bölüşün. Hər kəs salamlayıram ilk başda. Səsim gəlirmi? Bəli, bəli. Hər kəs salamlayıram. Bu dəvət üçün də təşəkkür edirəm. Bundan əvvəlcə məndən öncə çıxış edən cənab Dario və cənab Dan üçün də bu dəyərli məlumatlar üçün çox-çox təşəkkür edirəm. O gerçəkdən çox-çox dolğun və lazım olan, ehtiyacımız olan məlumatlardır. Mən açıqçası şifahi olaraq yola devam eləməyi, yəni anlatmağın üstünlüyü gördüm. Çünki mən faktiki olaraq qarşılaşdığımız problemlər, əlimizdə olan imkanlar, yəni özümüzün faktiki olaraq qarşılaşdığımız, günün içində qarşılaşdığımız vəziyyəti anlatmaq istəyirəm. Azərbaycan narı olaraq, gerçəkdən Azərbaycan narının dadı çox gözəldir, təbiidir. Bunları saymaq olar. Bilinən bazarlarda, yəni ənənəvi bazarlarda, Rusiya bazarı, Ukrayna bazarı olsun və yaxın MDB ölkələrində çox bilinən bir nardır. Hamı Azərbaycan narı dediyi zaman alternativ narlar olsa belə üstünlük ona verilir. Amma təbii ki, bu bazarlarda belə bizim sıxıntılarımız var. İlk öncə düşünürəm ki, Rusiya, Ukrayna, ondan sonra
Arap ülkeler dediğimiz, yani zaten Arap ülkelerinin kapısı penceresi dediğimiz Dubai'den yola çıkarak sonra da Avrupa'ya ihracın alakadar bir şey, yol çizmek istiyorum. İlk başta Rusya pazarına geldiğimiz zaman bizim halihazırki vaziyet, yani bu büyük istihsalçılarımızdan danışmıyoruz. Çünkü onların zaten satış komandası, satış stratejisi, oturmuş bir sistemleri vardır. Biz küçük ve orta istihsalçıları nezere alırız burada. Çünkü esas problem de onlardadır. Diğerleri zaten profesyonel şekilde öz işlemlerini yürütürler. Lazım olan satış siyasetlerine uygun olarak da adımlarını atırlar. Ama küçük ve orta istihsalçılarımızda sıkıntılar var gerçekten de. Onları çözmek lazım. Çünkü bizim narımız, özünüz de geydirdiğiniz gibi, ilden ile artır. Bağlarımız artır, mahsuldarlık artır. Bundan evvel en evvel bağlar ise artık intensif bağlara geçilir. Mahsulun keyfiyeti artmaya başlayır. Her ne kadar da tendansı yavaş olsa da artır. Demek ki bizim için enevi pazarlar gittikçe yetersiz kalır. Orada bazı ekonomik problemler de yarandığı için. Onun dışında suyunu mesela Rusya pazarını nezere alsak, bizim satış kıymetiyle ülkeye dahil olan kıymet arasındaki büyük farklılık o bize büyük bir mani yaratır. Enevi bir sıkıntıları nezere alsak, bizim Rus ve Ukrayna ve diğer MDB, yani enevi ülkelerden başka, pazarlarından başka diğer pazarlarda yer, indiden yer tapmamız çok önemlidir. Çünkü harici pazarlara çıktığımız zaman, evinden kenara çıktığımız zaman profesyonel bir adım atmak lazımdır. Bildiğimiz, alışık kapıya geldin, kapıdan mahsulü razılaştın, verdin, yola saldın, bir şekilde kablaştırıp o şekilde yola çıkmak olmaz, o pazara girmek olmaz. Girdiğiniz zaman da ya tek atışlık olur, yani bir defa sattınız bitti, veya da ki mahsulünüz varmayabilir. Yani gider, keyfiyeti uygun gelmez, geri kaytarırlar. Böyle bir maliyetler demektir. Onun için ilk başta Rusya pazarına baktığımız zaman düzdür. Malımız Rusya'da satılır. Yani bizim narımız gelir, satılır, çok güzeldir. Ama orada da sıkıntı vardır. Bizim bu dönemde halihazırdaki pazar kıymetine baktığımız zaman ve ülkeye dahil olan da Rusya'nın tedbik edildiği Azerbaycan narına geçiş kıymeti vardır. Onlar orada kıymetli karakterof verirler. Yani düzeliş verirler. 1.80 bir limit vardır. Yani 1.80'e nar satılmır ve bizim narımız da orada 1.80 üzerine karakterof olduğu zaman bir çok alıcının elini kolunu bağlamış olur. Niye göre? Çünkü maliyetler artır. Vergi 1.80 üzerinden ödemek mecburiyetinde kalır. Bu sebeple alternatif, çünkü düşünmek de lazımdır ki bizim etrafımızda nar istihsalatçıları, her ne kadar çok olmasa da çok güçlü istihsalatçılar var. Komşu ve kardeş ülkemiz Türkiye var. Çok keyfiyetli ve çok düzgün şekilde ihraç elemeye çalışan bir pazardır. Ondan başka Mısır pazarı vardır. Keyfiyet o kadar yüksek olmasa da ama hacim ve kıymet bakımından pazarlara çok rahat girebilir. Hindistanlar vardır. Onlar da birçok pazarları tutup ve birçok yerde çok güzel pazar oluşturmuşlar. Bunlar böyle bir rakiplerdir. Bunlar da aynı bizim gibi Rusya ve MDB ülkelerinden onların altı satmaya çalışırlar. Çünkü onlara da yettikçe hacmi artır. Onların da yeni pazarlara ihtiyacı var. Yani rakiplerimiz artmaya devam eder. Ve biz bu rakip ortamında Rus pazarına girdiğimiz zaman bizim 1.80 limitimiz bizim elimizi kolumuzu bağlayır. Orada ne olur? Biz normal desek 60 centten bile yazıp göndersek narı. Çünkü bizim satıcı, istihsalçı alışıp ex-work veya FCA kıymetiyle göndermeye. Yani müşteriye çaktırma hizmetimiz yoktur. Onun için yani bir yazdığı kıymet 65, 60, işte o arada olan kıymetlerdir, centlerdir. Yani bazı narların keyfiyetine göre onlar değişir. Ve Rusya sınırına geldiği zaman gömrükleme onu %90 şartta zamanlarda kıymette karakter of gelir. 1.80'e geçirir. Yani onun üzerinden vergi hesaplıyor. Onu vergi düzdür. Geri kaytarmak olur. Sonra ithalcı ülke, şirket mahkemeye verir. Mahkeme yoluyla onu geri kaytarabilir. Ama bu uzun ve başarılı bir prosestir. Bunları karşısına almak için herkes, her ihracatçı böyle diye farklı farklı yollar çizebilir. Ama en optimal variantlardan bir tanesinden ben de tercih edebileceğim. Biz müşteriye kıymet verdiğimiz zaman DAP veya DDP kıymet vermemiz daha önemlidir. Bu yakın mesafelerde o kadar da aradaki boşluğu bağlanır, Moskva'dır, yakın şehirler desek ama uzak, Rusya'nın uzak şehirlerine, yani bir tırın ortalama kıymeti 5-6 bin dolardan yukarı bir mesafeni kat edilen ülkelere DAP ve DDP kıymet verdiğimiz zaman biz bunlara hamısını üst üste geldiğimiz zaman bütün harcları ve malın üzerine ilave ettiğimiz zaman biz aşağı yukarı bu kıymete yakınlaşırız. Yani alan şirket de bu problemlere karşılaşmıyor. Çünkü onun ödeyeceği masraflar biz baştan öz üzerimize almış oluruz. Ve bu şekilde bu problemi çözmek olur. Ama bu da bir çözüm değildir. Çünkü her zaman bununla da hacim artırmak olmaz. O da bize ne deyir? Deyir ki alternatif pazarlar aktarın.
Çünkü bizim mahsulümüz 7-7 artır ve bunu satmak lazımdır. Onun dışında bizim en büyük taleplerimizden biri de Ukrayna pazarıdır. Yani gerçekten bizim narımızın talebi olan Ukrayna pazarıdır. Ukrayna pazarına hele ki nar gelir. Çok büyük rekabet var. Ama dediğim gibi rakiplerimiz de bizimle paralel işlemeye devam edilir. Onun için bizim orada keyfiyet, kablaştırma, o şeylere çok önem vermemiz lazım. Her ne kadar bu dayı Ukrayna onlara dikkat elemese bile, ama ileriki dönemlerde dikkat elemeye başlayacaktır. Çünkü onlar da ona doğru gelirler. Bizim Avrupa ve Dubai dediğimiz, yani Arap ülkeler dediğimizde Dubai ağla gelir zaten birinci. Çünkü Dubai oranın vitrinasıdır. Arap ülkelerinde. Dubai orada mod dediğimiz, moda düşen bir mahsulun, bir brandin diğer ülkelere rahatlıkla yayılması, satılması demektir. Yani birinci tutacağımız pazar oradır. Ama o pazar çok rekabetli pazardır. Çünkü talep karşısındaki verilen mahsul, haddinden artık teklif çok yüksektir. O yerde pazar payını almak çok çetindir. Özellikle Mısır kimi veya Hindistan kimi oturmuş bir nar pazarının varsa orada. Gerçekten de onlardan bir pazar payı. Çünkü pazarı büyütebilmelik, mecbur pazardan pay almalıyız. Ve bunun için de biz adımlar atmalıyız. Ve bu zaman bizim istihsalatçımıza döndüğümüz zaman bizim artık limitimiz dolmuş olur. Çünkü biz bunu ayağa uydurabilmiyoruz. Bir, niye göre? Yığım zamanında bizim esas narımızın problemlerinden bir tanesi, birinci növ narımızın az olması. Onun da esas problemlerinden bir tanesi narın lekesidir. Düzgün bakım, düzgün gıdalandırma, onu bizim agronomlarımız, uzmanlarımız daha yakışı bilir çözümlerini. Ondan dolayı onlarla meslehetleşip daha uygun, istihsalat zamanı, yani yetiştirilme zamanı daha düzgün yanaşmayı nezere alarak onu azaltma olar. Yani biz bu mesela öz kooperatifimizde ona nail olduk. Artık demek olar ki temiz nar yetiştiririz. Onun dışında bizim küçük ve orta istihsalatçılarımızın en büyük problemi nar toplandıktan sonra onu saklama problemidir. Soğutucu sıkıntısı var. Soğutucuya girmeden önce mahsulün pre-cooling, yani ön soğutma dediğimiz bir prosesten geçmesi lazımdır. Yani nar her bir meyve için bu vardır. Nar için de geçerlidir. Ön soğutma olmak mecburiyetindedir. Yani bizim en büyük eksiklerimizden bir de odur. Çünkü ön soğutma narın ömrünü uzatır. Her nar eksporta gitmez. Çünkü onların raf ömrü vardır, yol ömrü vardır, yani transportasyon yararlıdır, yararsızdır. Bu çeşitlere baktığımız zaman Azerbaycan narlarında Belaz Hicaz dediğimiz narlar var, sonra Balamüşer var ki bunlar gerçekten de transportasyon yararlıdır, saklamaya yararlıdır. Bizim istihsal açılarımızın böyle bir imkanı olmadığına göre ham istihsal elediği vakt, yani hemen de satmaya çalışırlar. Bu sebepten pazar tıkanır. İster Rusya pazarı olsun, çünkü teklif haddinden artık çoktur. Yani bizim yani rahat ulaşabileceğimiz pazarlar onlardır. Yerli pazar olsun, ister istemez tıkanır. İmkanı olanlar, bunu eleyebilenler saklayırlar, satışların dönemlere yayırlar. En optimal varyant da odur. Çünkü dünya praktikasına baktığımız zaman siz ciddi, yani bir atımlık değil de ciddi mukavelelerle işleme istiyse, ihracı işleme istiyse uzun müddetli mukaveleler şarttır. Yani bir ithalatçı sizden mahsul olacaksa, o demektir ki o hacminden, kiminle seçtiyse oradaki hacimden alıp bir pay size verecektir. Onu verirken de o mukavele üzere emin olmak istedir ki siz 4 ay mı, 3 ay mı, 5 ay mı mukavele üzere bu mahsulu, bu tonajda buna verebileceksiniz, yoksa yok devamlı olarak. Bir veririz, iki veririz, üç vermediğiniz zaman o insanın satışlandığı sıkıntı temele gelir. Onun da mukaveleleri vardır. O mukaveleler karşısında problemler yanılır, büyük cezalar vardır. Ona göre onlar da tedbirli yanaşırlar. Her bir yeni oyuncu pazara girdiği vakit onlar ilk başta onlara fikir verirler ki altyapısı nedir? Çeşitleme imkanları var mı? Yani malı temiz çeşitleyecek mi bizim istediğimiz gibi ölçüler olarak? Çünkü bizim Azerbaycan'ın en büyük sıkıntılarından biri de çeşitleme imkanımız yoktur. Yani bir eşe şirketi çıkarsa çeşitleme avadanlığımız yoktur. Kablaştırma avadanlığı mı? Herkesin alıştığı bir plastik vardır. Plastika yığılır. Düzlü plastik satılır. Ama premium class mal satılması için plastikle göndermemesi tercih olandır. Çünkü yettiğince dünya plastikten uzaklaşır ve Avrupa Birliği'ne bile plastikle mahsul verdiğiniz zaman ekstra vergi demektir plastika göre. Böyle olmasa da ama netice olarak bu bir manedir. Yani bir negatif bir oluşumdur. Yani beyinde alışan bir oluşumdur. Arap pazarına verdiğiniz zaman ümumiyetle plastik daha aşağı seviye mal gibi bakılır. Normal, çünkü bizim narımız ucuz nar değil. Yani baktığımız zaman, pazardaki narlarla kıyasladığımız zaman biz ucuz nar satmıyoruz.
pazara, birinci sınıf nereden gittiği zaman sonra. Onun için de ona uygun olarak gablaştırmamız lazımdır. Karton olması lazımdır. Düzgün standartlar, yani aldığı viyollara uygun olarak 4 tane, 5 tane diz olmaz. İçindeki sayısından farklı olarak her bir şirketin özünün bir standartı olmalı. Yani kilo, kilogram dediğimiz 4 yarım, 5 kilo plus, minus 200 gramla, artı eksi 200 gram olmak şartıyla bir standartımız olmalıdır. Bütün kablaştırmalarımız ama aynı ağırlıkta olmalıdır. Yani bu Avrupa'nın ister diğer ülkelerin, yani ciddi çalışacak şirketlerin bizden talebidir. Yani her kablaştırmanın ayrı ayrı ölçüsü olabilmez. Bunlara dikkat etmeye lazımdır. Ondan başka bizim dikkat etmemiz gereken şeyler vardır. Üzerine yazdığımız gate'lerdir. Eko'dur, Bio'dur, sonra farklı farklı kelimeler vardır. Natural'dır, yani %100 natural yazmaya alışık. Bunlara yazdığımız zaman çok büyük bir talep hükümlülüğü altına girmiş olurum. Özellikle Avrupa Birliği'ne böyle mesaj gönderdiğiniz zaman her yazdığınız bir kelimenin altındaki bir sertifikatı talep olunur. Diğer ülkeler ona bakmazlar ama bu ülkelerde büyük problem yaranır. Ona dikkat etmek lazımdı. Eğer hemen mesul için yazdığınız kelimenin altında sertifikası yoktursa onu yazmamak daha tercih olunandır. Çünkü problem yaratacaktır. Bu, bundan yola çıkarak da demeyim odur ki yani mesela bir veya GAP sertifikatı alınması veya olması olmaması pazara çıkmak için mani değildir. GAP sertifikatı, bio sertifikası sizin bir istihsalçı olarak bir standartınız, bir artık yetiştirme etikanız olduğunu gösterir. Ama o demek değil ki sizin mesulunuzu götüren kimi elinizde GAP sertifikatı var diye al yukarı başa koyup satacaklar. Öyle bir şey yoktur. O sizin için sadece bir disiplin demektir. Ama o olmasa bile satılar. Bizim esas problemimiz odur ki küçük istihsalçıların bir araya gelmesi lazımdır. Çünkü onların biri 100 ton, biri 500 ton, biri 1000 ton istihsal edilir. Ama onları birinci sınıf mal olarak çeşitlediğimiz zaman yerde bir şey kalmıyor. O demektir ki kısa müdahalelerden sohbet getir. Onun için de uzun uzadıya yeni pazarlarda pazar aktarmaya gerek yoktur. Çünkü bir satış edeceksiniz, ikincisinde kalacaksınız. Vereceğiniz mensubunuz olmayacak ve o maliyetlere de değmez. Zaten harici pazarlarda yeni pazara çıktığımız zaman mevcut pazarımız var. Bir mensubumuzun biz belli bir yüzdesini ayırmalıyız. Demeliyiz ki mesela %10'unu bu yıl ben Avrupa pazarına satacağım. Kıymet 1 manat da olsa satacağım, 5 manat da olsa satacağım. Yani olabilsin NNO pazarda kıymet 4 manattır ama ben o 10% oraya vermeyeceğim. 1 manat da olsa Avrupa'ya vereceğim. O demektir ki siz geleceği için yatırım edirsiniz. Bu yıl düzdü. Kazanacağınız elave ekstra 4 manatı kazanmamış olursunuz. Ama siz alternatif yaratmış olursunuz ki o pazarda problem çıktığınız zaman siz burada hacmi artırabilirsiniz. Yani buna bizim esas ihracatçılarımız esas problemi de odur ki yani böyle ihracatçılarımızda da o var. Yani ilk başta kıymete bakılır. Düzdür, kıymet önem verir ama geleceğe de baktığımız zaman yani bir alıcıyla işleme sıkıntı yaratır. Onu hamımız gördük. Pazarda talebin fazla olduğu vaktlerde alternatif pazar tapmada çok çetinlik çekildiler. Birçok mensuplar da artık birinci sınıf olmasına rağmen vakti doldur. Onu başka bir yere vermeye mecburiyetine kaldı. Onun dışında Avrupa Birliği'ne ihraç edeceğimiz zaman bizim bizden talep olan standart senetleşmeler vardır. Onların esas başında gelen de fito sertifikatıdır. Fito sertifikatı düzgün kayıt olunmazsa, düzgün yazılmazsa o mesulun ya geri kaytarılma riski vardır, o büyük bir maliyettir ya da imhaya gitmeme riski vardır. Yani o da bir büyük maliyettir. Çünkü kaç çekirsiniz gönderirsiniz, mesul fito sertifikatı düzgün tertip olmamasından dolayı geri kaydır veya da ki imhaya gelir. Ve bu işlemi görmemişten evvel en büyük taleplerden bir tanesi pestisit analizidir. Girdiğiniz zaman ilk kapıda o analizler alınır Avrupa kapısında. Yani diğer ülkelerde o kadar üstüne gelin ama Avrupa kapısında bu sıkıntı vardır. Bu sebepten göndereceğiniz partiyanın içinden, özellikle içinden bir neçe numune alıp Azerbaycan'da mehsulü göndermemişten evvel özümüzün analiz edilmesi, Avrupa standartlarının taleplerine uygun pestisit oranının geçmemesinin emin olduktan sonra göndermemiz daha yakışır. Çünkü o zaten geri kaydacak ya da imhaya gidecektir. En yaşlı o harcı edememişten evvel özümüz onu görüp ondan sonra yola çıkar. Ondan sonra bizim bir minus dediğimiz yani negatif durumumuzda Türkiye'nin arınları rağbette Avrupa'ya verdiğimiz zaman elave vergi demektir. Çünkü Euro 1 sertifikatıyla Türkiye'nin arı girdiğimiz zaman sadece NDS yani dediğimiz vergi edeve ödüyor. Başka bir ödenişi yoktur ekstra. Ama Azerbaycanlarına 8.8% ekstra vergi tertibi bulunur. Yani o zaman da rekabetçiliği itir. Düz Azerbaycanlıların kıymet olarak Avrupa pazarında biraz daha yüksektir. O da nedendir? Azdır, eksklüzif kimi görsendir. O da ara gelir, Polşa'ya gelir. Yani Polşa'dan hisse yakın. Yani Avrupa'yı da ikiye ayırmak lazımdır.
en önemli Avrupa ülkeleri, bir de eski MDB ülkelerinden gelen değil, eski Sovyetlerden gelen Avrupa ülkeleri var. Orada bizim narımız tanınır ve oralarda satılır bizim narımız esasen. Polşa'ya gelir ve Polşa'dan Latvia, Litva, Estonya diye paylanılır. Oralarda yakışık bir kıymete satılır ama onlar çok bir veya iki atıştır olur. Onun devamı yoktur. Onun da sebebi zaten saydığım sebeplerdendir. Çünkü çok dikkat talep olunur, çok standartlar talep olunur. Onlara dikkat etmeye lazım. Birinci sınıf malımız, direkçe narımız sattık, bitirdik. Elimizde ikinci sınıf kalır. İkinci sınıf için de Avrupa pazarında yeri var. Satılır. Çok aktif de satılır. Büyük süpermarketler olsun, kişilerinde olsun, hamısında sattır. Yalnız dikkat etmemiz gereken şey dediğim gibi yine bir standartı oluşturmaktır. Yine bir albenisi olmasın. Mehsulun koyduğunuz zaman ikinci sınıf kimi değil de birinci sınıf kimi düzmek ama o şekilde vermeyi lazımdır. Üstüne ikinci sınıf yazacaksınız ama en azından görüntüsü onun albenisi olmalı. Yani beni al demeli. O da satılır. Çok rahat da satılır burada. Hatta demiyorlar ki satışların birçoğu da ona üstünlüğü verilir. Özellikle bu ülkelerde. Kıymet bakımından. Çünkü gittiğince iktisadi problemler yaranır. Burada da gelir seviyesinde problem olur ama ekonomik olarak ısmağa çalışır ve çok pahalı mensula da gelmirler. Herkesin alabileceği bir mensul olur. Tadda bir değişikliği yoktur, keyfiyette bir değişikliği yoktur. Sadece ikinci sınıf, lekesinden veya başka bir şeyinden dolayı ikinci sınıftır. Yani bu şeylere nezere almamız lazımdır diye düşünüyorum. Notlarımın içinde gözümden kaçan başka bir şey var mı ona bakıyorum. Evet. Bu sebepten en büyük praktikalardan bir tanesi de küçük ve orta istihdamcıların özlerin bir başa satışa çıkmaması daha tavsiye olunmalıdır. Çünkü dediğim gibi hamur çıkmaya çalıştığı zaman pazarda birbirine rekabet yaratmış olur. Bunun çok özel örneği Türkiye'de var mesela için. Toptan satışçılar, ihracatçılar var. Onlar istihsalcı satışla uğraşmıyor. İstihsalcıdan gelir, bağdan razılaşır, götürür, özü çeşitlemesini eğilir, kablaştırmasını eğilir, satışa çıkarır. Veya kooperatifler vardır. Bizim de eyleme sebebimiz odur. Etrafımızda birleştirilir. Bir standart yaratır. Diyor ki bu ilaçlardan istifade edeceksiniz, vaktinde bunu vereceksiniz, suvarmanı bu şekilde edeceksiniz. O şekilde bizim taleplerimize uygun olarak yetiştirirler. O da dedik ki biz eminiz ki oradan gelecek olan mallar bizim yetiştirdiğimiz mal kimidir. Yani istihsal prosesi düzgün geçip ve herhangi problem yaranmayacak. Kooperatifin nezdinde çeşitlenme imkanları yaratırız. Her şey bizde halihazırda onun üzerinde iş getirir inşallah önümüzdeki dönemlerde artık çeşitleme zorunluluğu alınır. Onları biz kurduktan sonra zaten soyutucu imkanımız var. Orada gereken işlemleri de eleyebiliriz. Ondan sonra onlarla beraber ihraca toplu şekilde girmiyorlar. Yani uzun müddetli mukabele bağlı. Çünkü o mukabele bağlandığımız zaman bizde bir alışkanlık var. Mukabele var, imzalayan satış eleği yok. Mukabelenin şartları çok ağır olur. Siz bir satış edersiniz, iki satış edersiniz ama mukabelenin şartlarına yakışı bakmamışsa, dikkat edememişsiniz de o zaman onun geri dönüşü çok ağırlı olur. Yani problem yaratar. Çünkü orada cezai durumlar çok yüksek olur. Özellikle büyük gelişmiş ülkelerde mukabeleler çok önem taşıyor. Onun için birleşmek ve toplu şekilde küçük ve orta sahiplerden bir yerde hareket elemesinden daha yanayan. Çünkü gerçekten de o zaman daha büyük pazarlara girmek, daha rahat rahat çalışmak olur. Ama en şey Dubai pazarı dediğimiz yani Arap ülkelerinde dediğimiz zaman halihazırda nar rekabetinde orada biz gerideyiz. Onun için de birbaşa ithalatçılarla değil de birbaşa süpermarketlerle, hipermarketlerle mukabele bağlamada fayda var ama onlar da dediğim gibi stabilliği isteyiz. O zaman kıymet Hindistan Mısır narından bizim kıymetimiz çok yüksek olacak, kaybımız çok farklı olacak çünkü onlar çok farklı şeyde girirler pazara, kıymet politikasında girirler. Ama narın keyfiyetinden dolayı, dadından dolayı ekskluzif olarak belli bir hipermarketlerde çalışmak olar. Onun için de dediğim gibi yani uzun müddetli mukaveleler ve ona uygun olarak standartlar olması lazımdır. Yani kısaca aklımda kalanları bu şekilde anlatmaya çalıştım. Sorular olursa tabii ki memnuniyetle devam edebilirim. Teşekkür ederim. Çok sağ ol Terlan Bey, çok sağ olun. Çok değerli malumatlar verdiniz. Hakikaten her üç təqdimatçıya böyük teşekkürümüzü bildiririk. Sadece olarak bundan yani etraflı məlumat verməyimizdən dolayısı müəyyən suallar yenə də bizdə mövcuddur ki mən hər bir iştirakçıya onu ünvanlamaq istəyərdim. Kim istəsə yəni öz cavabını bildirə bilər. Məsələn, niyə məhz bugün biz təqdimatçı kimi həm İsraildən, həm İtaliyadan, həm də Azərbaycan və Avropa təcrübəli və yaxud da ki, Ərəb ölkələri təcrübəli bir ekspertlərdən, ekspertləri dəvət elədik. Ona görə ki,
Çox yaxşı bir halda ki, həmin ölkələrdə olanlar istehsalçılarımız, onlara səfər eləyən, bu ölkələrə səfər eləyənlər istehsalçılarımız gəldikdən sonra oradakı təcrübəni artıq tətbiq etməyə başlayırlar. Bu həm tinçilikdə, həm narın öz istehsalında və s. yığımdan sonraki mərhələdə öz əksini göstərir, öz təsirini göstərir yaxşı mənada. Sadəcə olaraq bizi düşündürən əsas məsələlərdən biri də budur ki, o dəyər zəncirinin formalaşması məsələsidir. Burada söhbət nədən gedir? Nar istehsalçısı. Nar istehsalçısı dedikdə bizdə əksər, yəni təbii ki, mən böyük nar emalı məsələlərini nəzərdə tutmuram. Onların Tərlan müəllimin də elə cənab Dario qeyd elədiyi kimi onların özlərinin satış departamentləri, marketing departamentləri və s. olur. Amma ən böyük problem nar istehsalı çoxluğunu təşkil edən kiçik və orta fermerlərimizdir, narçılarımızdır. Onların elə bir departamentləri filanları yoxdur. Əsas ehtiyac duyulan onlardır. Maraqlı tendensiya, maraqlı vəziyyət də budur ki, istehsalçı, nar istehsalçısı demək olar ki, hər kəsdir. Yəni, sizin də qeyd etdiyiniz kimi, hər bir təqdimatçının qeyd etdiyi kimi, nar istehsalçısı həm aqronomdur, həm entomoloqdur, həm satış menedjeridir, həm marketoloqdur, həm necə deyirlər, yəni bütün hər bir şeyi əhatə eləmək, hətta çox da böyük olmayan 10-15 hektar nar bağı olan, yəni bizdə Azərbaycanda olan narçıları nəzərdə tuturam, nar istehsalçısı belə bütün prosesi başdan ayağa qədər özü demək nəzarətdə saxlamaq istəyir. Amma digər ölkələrdə başa düşdüyümüz qədər biraz fərqli yanaşma var. Yəni aqronom nar bağı aqronom lazımsa aqronomdan istifadə eləməlidir, hansı ki düzgün diaqnozu və yaxud da düzgün istiqamətləri göstərir. Satışla bağlı logistika mərkəzləri, hansı ki çoxlu sayda nar istehsalçılarını özlərində birləşdirirlər. Bax, bu bununla bağlı, eyni zamanda bu gətirib həm də nəyə gətirib çıxardır? Sortlaşma ilə də bağlı problemlər var ortalıqda. Yəni, hal-hazırda dünyada elə faraş nar istehsalı deyəndə Wonderful birinci gəlir göz önünə. İkinci yerdə deməzdim mən. Yəni artıq Hicaz sortu var Türkiyənin. O da artıq öz sözünü deyib. Hindistanın sortu var. Bu nar sortları öz sözlərini demiş bir nar sortları kimi tanınır. Amma baxmayaraq ki bizim də özümüzün 30-dan yuxarı nar sortu var Azərbaycanda, hələ də öz sözünü demiş kimi sayılmır. Niyə görə? Bir, o brendi hələ dünyada, yəni bu sortlarla bərabər beynəlxalq səviyyədə istənilən bir nar bazarında tanımaq məsələsi biraz qıraqda qalır. Düzdür, yenə deyirəm, şirələr və s. məhsullar öz sözünü deyir, yaxşıdır o baxımdan. Amma faraş şəkildə olan nar öz brendini hələ də dünya bazarında tanıtmıyordur. Bax, bunları eləmək üçün siz hər üçünüz hansı boşluqları görürsünüz, qısaca da olsa deyərdiniz, ya hansı addımları atmalıdır bizim nar istehsalçılarımız? Qısa, yəni birinci növbədə nar istehsalçıları hər kəs olmalıdırmı, yaxud da ki alternativ nədən ibarətdir? Eyni zamanda nar sortunu, Azərbaycandakı məşhur nar sortlarını dünyaya necə tanıtmaq olar sizcə? Öz praktikanızdan və yaxud da ki öz bilgilərinizdən zəhmət olmasa, qısaca da olsa deyərdiniz. Bilmirəm, kim istəyir başlaya bilər əvvəlcə. Bəlkə Dario, başlamaq istəyirsiniz. Bəli, əlbəttə. Gördüyümüzün əsasında və bugün də danışdığımız əsasında məncə sizin sualınıza cavab vermək üçün birinci bunu demək lazımdır ki, mən inanıram ki, ən vacib strateji, fokus məhz bu standartlaşdırma prosesidir. Biz standartlara baxmalıyıq. Biz bilməliyik ki, narın istehsalı və Azərbaycandan bunun ixracı necə standartlaşdırıla bilər. Standartlaşdırmaq dedikdə burada əsas iki aspektdən baxmaq lazımdır. Təbii ki, kiçik fermerlərə, mikrosahibkarlara baxmaq lazımdır. Burada birinci istehsalatın standartlaşdırılması, biz bu barədə bugün danışdıq, təcrübə var, gözəl təcrübə, misalları da söylənilib, istehsalat necə standartlaşdırıla bilər? Birinci buna nəzər yetirmək lazımdır. Biz bilirik ki, fermerlərin əksəriyyətində standartlar tətbiq olunmur, onlar fragmentardır, parçalanıb, ona görə də yəni burada əsas məsələ
odur ki, onların eyni səviyyədə məlumata, eyni səviyyədə köməyə, dəstəyə çıxışı yoxdur deyənə onlar belə parçalanır. Bu o qədər səviyyədə fərqlər əslində bu vəziyyəti daha da gərginləşdirir. Ona görə də istehsalada və standartlara da təbii ki mənfi təsir göstərir. Qeyri-standartlı bir istehsalatı görürük. Deməli, ondan sonra, yığımdan sonraki olan proseslər də məncə ikinci aspekti, bu da standartların bir qoludur. Bu da yəni eyni qablaşdırmadan istifadə olunması, eyni texnologiyadan, eyni texnikalardan istifadə edilməsi və saxlanılması təbii ki. Eyni səviyyədə məncə standartlaşdırılmanın yanında da satış məsələləri var. Satışların standartlaşdırılması. Yəni bu da başqa bir strateji bir konseptdir. Bu məfhuma riayət etmək lazımdır. Satışlar necə aparılır? Yəni bunlar da ancaq qruplaşdırma nəticəsində ortaya çıxa bilər. Yəni standartlı şəkildə satışa yaxınlaşmaq lazımdır. Və bunu qruplu şəkildə etmək zəruridir. Bu da nədir? Yığılır, konsolidasiya olunur, yəni satışların səfərbər olunması ortaq satış nöqtələridir. Kooperativlər təbii ki, bu çıxışlardan biridir, bu məntiqli bir çıxış yoludur. Amma təbii ki, yeganə çıxış yolu deyil. Öncə dediyim kimi, Azərbaycan üçün daha geniş anlamda çıxış yolları da axtarırdım. Fermerləri fərqli səviyyədə qruplaşdırmaq lazımdır. Və bu səviyyədə, yəni satış üçün kooperativ ola bilər, ya başqa bir qurum səviyyəsində ola bilər. Amma təbii ki, standartlaşdırmanın prosesi fərqli, yəni dəyər zəncirin, yığımların sonrası və bazarlara görə səviyyəni nəzərə almalıdır. Bəs yaxşı, bəs bu dəyər zənciri necə formalaşdıra bilərik? Fermerlər özü də, yəni prinsipçə kiçik qala bilərlər. Yəni biz beynəlxalq təcrübədə görürük ki, yəni uğurlu fermerlər, uğurlu kooperativlər və uğurlu əməkdaşlıqlar da qurulur və onların çərçivəsində kiçik fermerlər də fəaliyyət göstərir və Avropa misalında da bunun təcrübəsi də mövcuddur. Uğurlu misallar var. Yəni böyük fermerlər, böyük deyəndə böyük sayda fermerlər, kiçik olsa da belə onlar dəyər zəncirin hazırlanması vasitəsilə bazarlara çıxışı təmin etdilər. Onlar deməli bu tədarükünü təchiz etdilər, səfərbər etdilər və satış etməyə nail oldular. Və bu da tamamilə yəni qəbul olunan bir çıxış yoludur və fermerlər bu şəkildə birləşə bilərlər. Yəni, şərt deyil ki, buna birbaşa kooperativ formalaşdırsınlar. Yəni, burada fermerlərin, kiçik fermerlərin inteqrasiya olunması, bəli, onların da təbii ki, istehsal prosesini, potensialı və texnikalarını təkmilləşdirmək lazım olacaq. Konsolidasiya mərkəzləri vasitəsilə bunu etmək mümkündür və bu da bir ehtiyacı. Konsolidasiya, yəni yığım bir yerə, birgə şəkildə sonra yığımdan sonraki olan mərhələləri də nəzərə almaq lazımdır və buna bir şəkildə konsolidasiya etmək lazımdır. Və satışın standartlaşdırılması da məncə nəzəri olaraq model belə şəkildə göstərilə bilər. Mən bunu tövsiyə edə bilərəm. Çox sağ olun. Məhz burada istehsaldan sonra yığımdan sonraki olan bu mərhələ barədə danışmaq istərdim. Və mənim təəssüratım belə idi ki, yəqin ki, ənənəyə görə insanlar məsələn, gübrələrin istifadə olunmasından biraz çəkinirdilər o ərəfədə. Onlar məsələn, suvarlamadan, məsələn, orada başqa damcı suvarlamadan, bizdə damcı suvarlardan başqa bir suvarlama mexanizmi yoxdur. Amma Azərbaycanda o vaxtlar var idi və suyun qənaəti baxımından da çox vacibdir. Eyni zamanda burada fitosanitar məsələləri də təbii ki, nəzərə alınmalıdır. Yəni, o ərəfədə, məsələn, bizdə damcıdan başqa yəni, suvarlama mexanizmi yoxdur. Amma, deyək ki, fitosanitar
çətinliklər var idi. Fitosanitar çətinliklər olacaq. Əgər siz müəyyən mövqə, müəyyən prosedur olmazsa, təbii ki, bunu eyni standartda saxlamaq çox çətin olacaqdır. Və siz bazara deyək ki, başqa çətinliklərlə olan, yəni özləşən fermerlər də sonra həmin məhsulu bazarda sata bilməyəcək və çox əziyyət çəkəcəkdir. Və təbii ki, o zaman orqanik, yaxud təbii meyvələrin, gübrəsiz meyvələrin hazırlanması bu sualı, bu bir problemdir özlüyündə. Çünki bir tərəfdən təbii, orqanik məhsullar daha, təbii ki, gəlirlidir, daha qiymətlidir və baxalıdır. Amma sizə deyim ki, İsrailin yanaşması, bu marketingə yanaşması, biz nə əldə etmək istəyirik ki, varlı insanlar bunu ödəsin deyə? Yox. Əgər sizin yanaşmanız belədir ki, siz varlı insanları, onda siz Skandinaviya, Almaniyaya gedəcəksiniz, İtaliyaya, yaxud da Yunanistana, ya da ki, nə biləyim, digər yerlərə getməyəcəksiniz. Baxır sizin segmentinizə kimi hədəfləyirsiniz. Bilmirəm, indi İsrail və Ərəb Əmirlikləri arasında olan əlaqə varmı və bu bir bazar kimi çıxış edə bilər? Çünki kiçik bazardır, məncə. İstər nə halda? Bəli, varlı insanlardır. Onlar ola bilsin ki, nə bilim, nə qədər pul vermək istəyirlər, verərlər. Yoxlamaq olar. Sizin üçün bu bir üstünlüktür. Siz yəni çox da uzağa getməyərək bunları məncə sata bilərsiniz və öz məhsulunu sata bilərsiniz. Amma bu böyük bir bazar deyil özlüyündə. Varlıdır, amma böyük bazar deyil. Burada sizə bunu söyləyeyim. İsraillər ABŞ-a və Almaniyaya heç İngiltərəyə baxmırlar. Sizə deyərəm nəyə görə. Və çox maraqlı bir vəziyyətdir, situasiyadır. Biz o illərdə başa düşmürdük ki, ixrac, məsələn, narı ixrac edəndə bunu başa düşmürdük öncə ki, ola bilər ki, Hindistanlara görə, Hindistanlar onlar Britaniya İmperiyasının çərçivəsində faktiki olaraq Britaniya bazarını, əsas bazarını ələ keçirdiblər və onlar aşağı keyfiyyətli mal gətirdilər və kiçik meyvələr gətirdilər. Bilirsiniz ki, Hindistanlı sortlu aşağıdır ölçü baxımından və insanlar, məsələn, yaxşı meyvə almaq istəyəndə də Hindistanlılar bunu verə bilmirdi və ona görə də İngiltərədə qiymətlər kontinental deyək ki, ölkələrdə qiymətə daha aşağıdır. Və biz də həmişə varlı insanların olan bazarlarını seçirik və orada birinci ora daxil oluruq. Bu yəni, məsələ yəni belədir. Eyni zamanda ixrac keyfiyyəti üzərində fokuslanırıq. Mən sizə şəkillərdə də göstərmişəm ki, bu iki meyvə növü də həmçinin də təxminən 50-55 ton hektar üzrə çıxarılır, məhsubar çıxarılır və təxminən onlara 70% ixrac üçün keyfiyyətli şəkildə verilir. Əgər, məsələn, burada yerli bazardan və ixracı ki, düşünsən, arasında olan fərqləri götürsən, təbii ki, burada gəlirlin artırını da görürsən. Və biz də öz fəaliyyətlərimizi nədir? Mənfəət gəlirli kimi qəbul edirik. Bu fəaliyyət budur, yəni. Bu kənd təsərrüfat bizim üçün hobbi deyil. Bu real bir biznesdir və biz də 60-cı, 70-ci illərdən etibarən ki, biz bu istiqamətdə fokuslanırıq. Biz ümumi kənd təsərrüfatda belə işlər görürük və konkret olaraq nar bazarında keyfiyyətə daha çox vururuq. Biz suvarlanma yolu ilə ancaq damcı yoluna inanırıq. Bu əksi isə çox böyük problemlər yaradır. Yığılması problemli olacaq, əgər damcı olmasa və mövsümün son mərhələsində də çətinliklər olacaq. Yeni maşınlarımız indi var, yeni avadanlığımız var. Onlar
məhsulu toplayır, amma ağacların arasında olan müəyyən məsafə tələb edir və müəyyən fürsətlər də tələb edir ki, oraya gedib yəni palçığın içində olmasın və həm quru olsun, həm də meyvələrin suyu olsun. Təbii ki, bütün bu məqamlar bizi növbəti addımları çağırır. Məsələn, İsraildə 10-15%-dir ki, meyvələrin 10-15%-i sənayeyə gedir. Sənaye məqsədləri üçün istifadə olunur. Cəmi 10-15, ondan çox, ondan yuxarı deyil. Nəyə görə? Çünki bizim müəyyən addımlarımız var. Yəni, ən yaxşı nədir? İxrac bazarıdır. İkincisi, yerli bazardır. Və ancaq üçüncüsü sənaye məqsədləri üçün istifadə olunan mallardır. Biz bu şəkildə bizim pillələrimizi qurduq. Amma Azərbaycan bazarı başqadır. Təbii ki, İsrail bazarı da balacadır, yəni əhali balacadır və çox da böyük tələb də yoxdur və eyni zamanda ümumdaxili məhsul olaraq da, yəni təbii ki, nisbətən aşağı ola bilər və biz də ixracatdan asılıyıq. Məndə belə təəssürat yarandı və Göyçəyə bir neçə dəfə getmişəm. Mən digər regionlara yəni baş çəkməmişəm, o təcrübəm yoxdur. Bilirəm, digər yerlər də var. Amma biz Göyçəydə işləmişik və o ərazidə işləmişdik və bizim təəssüratımız belə idi ki, o zaman oradakı olan nar istehsalı ən böyük üstünlüyü odur ki, bu əməyə tələbatdır. Yəni əmək tələbatını nəzərə alsaq, həm mövsümlarda təbii ki, əgər məsələn sən başqa damcı ilə yolu ilə, yəni damcı yolu ilə suvarlamırsa, onda təbii ki, problemlər ola biləcək. Və əgər sən damcı ilə suvarlasan, o zaman əmək problemi o, yəni məsələsidir. Məsələn, İsraildə ancaq əkmək və eyni zamanda budamaqla bağlı problemlər var. Yəni, İsrailin iqtisadiyyatının problemidir bu. Bizim çox baxalı əmək, yəni xərclərimiz var. Ona görə də hansı yerdə biz əməyə qənaət edə biləriksə, biz ondan texnologiyadan istifadə edirik və nəticə odur ki, biz suvarlamanı damcı ilə edirik, sonra xəşəratlara və digər xəstəliklərə qarşı sprey ilə, maşınla istifadə edirik, spreydən istifadə edirik və biz maksimum dərəcədə yığılma və yığılmadan sonraki olan mərhələlərdə qənaət etməyə çalışırıq. Təbii ki, siz də öz məhdudiyyətlərinizi söylədik, burada məsələn saxlanıcı yerləri, soyuducu yerlərin saxlanması və orada malların saxlanması ilə bağlı problemlər var və bu da bir məsələdə əlbəttə çətinlikdir. Göyçay ərazisində səhv etmirəmsə bir neçə obyekt, belə obyektlər tikilib. Xardasa 8 ya 7 il bundan öncə, bilmirəm hal-hazırki vəziyyət necədir, amma orada artıq bu cür saxlanış yerləri, anbarlar, soyuducu anbarlar inşa olunmuşdur. Belə, yəni başqa bir məsələ də var. Onu da məncə vurğulamaq lazımdır ki, sizi çaşdırmasın. Sizin iqliminiz bizimkindən daha soyuqdur. Daha soyuq dedikdə, yəni sizdə məsələn çiçəklənmə və yığılması arasında mərhələ çox aşağıdır. Yəni qısadır, daha da qısadır, bizimkindən qısadır. Yəni və təxminən 1 və 2 aya qədərdir və hətta bu mövsüm, yəni meyvələrin böyüməsi mərhələsində bizim iqlimimiz yüksək temperaturdur, çox istidir. İsti dedikdə 30 dərəcədən yuxarıdır və bu da bizə imkan verir ki, biz çox şirin meyvələr
istehsal edə bilək, yarada bilək. Bəli, sizin qeyd etdiyiniz kimi Göyçay ərazisində və digər rayonlarda da nar istehsalı məşğul olan mərkəz rayonlarda müəyyən soyuducu anbarlar var, fəaliyyət göstərir. Sadəcə olaraq saxlama metodlarının o qədər də bacarıqlarının zəif olması nəticəsində və digər tərəfdən bazarın planlaşmaması nəticəsində onlar digər məqsədlər üçün istifadə olunur, nəinki soyuducu anbar. Amma soyuducu anbar kimi müəyyən ərazilərdə, bayaqları Tərlan müəllim də qeyd elədiyi kimi, onların kooperativində, digər rayonlarda, eləcə də Göyçayın özündə müəyyən qədər saxlamaqla narı sonra satışa verilər. Yenə də burada vahid satış imkanlarının olmaması artıq biraz işi çətinləşdirə biləcəyi üçün gələcəkdə biz də düşünürük ki, təmərküzləşmiş bir satış sistemini yaradılması vacib şərtlərdən biridir. Digər məsələyə də qalanda, mən birazdan o cədvəl var, onu da təqdim eləyəcəm sizə. Bəli, Azərbaycan narın bazara təqdim olunması dövrünə görə ən qısa müddətlərdən istifadə edən təchizatçı ölkələrdən biridir. Oktyabrdan başlayan satış yanvar ayında bitir. O baxımdan da biz çox arzu edirik ki, bizim nar istehsalçılarımız gələcəkdə o strategiyaya nəzər salsınlar və bu müddəti bir qədər təchizatın daha çox ehtiyac olduğu dövrlərə uyğunlaşdırmaqda həm yığımdan sonraki dövrləri planlaşdırmağa cəhd etsinlər, həm də sortlaşma və digər istehsal praktikalarını tətbiq etmək üçün müəyyən tədbirlər görsünlər. Və Bəli, hələ də burada bir əlavə etmək istərdim. Baxın, qiymət, Avropa bazarında olan qiymət, qiymətləri təhlil etsəz, görəcəksiniz ki, siz ya Türkiyə, ya Yunanlar, ya digərlər, onlar oktyabr ayında bunu yığırlar. Amma siz oktyabrda satırsınız, noyabrda, dekabrda satırsınızsa, o zaman siz ən aşağı qiymətə satacaqsınız. Amma, məsələn, cənubda olan onlar mart ayında və adətən fevral ayında və mart ayında o yüksək qiymətlər dövrüdür. Yəni, istehsal və satan, bax bu ilin, bu fevral və mart ayında sizə ən çox gəlir gətirəcək. Məhz bu məqsəd üçün bizim müvafiq saxlanc yerləri olmalıdır ki, biz bu malları nəzarət altında saxlaya bilək və sonra fevral-mart ayında bazarlara çıxardaq ki, ən böyük gəlir əldə edə bilək. Və məsələn, İsrail şirkətləri də həmçinin Türkiyədə və eyni zamanda Azərbaycanda da bunu satırlar, plastik qablar satırlar və s. Bunlar, bu sistemlər saxlanc yerləri üçün, yəni saxlanan yerlərində belə saxlanır, sonra belə də satılır. Yəni, nəzarət altında saxlanılmış bir temperatur olmalıdır bu yerlərdə. Çox sağ olun. Təşəkkür edirəm. Demək ki, sizin sualınızdan yola çıxsaq düzdür. Bizdə keşik çoxdur, özümüzün xoşuna gələn dadlar çoxdur. Yalnız onların bazara çıxarılmasında sıxıntımız var, tanıtılmasında daha doğrusu. Məncə, o uzun müddətli bir addımdır. Yəni, bizim ilk addımımız nə olmalıdır? Sistemləşmiş şəkildə markalaşmaq lazımdır. Yəni, əvvəlcə Azərbaycan narını bir marka altında tanıtmaq, yəni o şəkildə tanıtdıqdan sonra həmin marka altında sadəcə, brend altında sadəcə artıq sortları, yəni çeşidləri, növləri ön plana çıxarmaq. Məsəl üçün, bir marka altında nar satırıq bazarda. Artıq hamı bilir ki, bu markada gələn narlar çox dadlıdır, keyfiyyətlidir. Və biz həmin markamızın altında bir ulduz, ekstra, premium, klassiya bir bizim yetişdirdiyimiz növlərdən əsaslara baxırıq, hansı daha yola davamlı, hansı daha dadlı, daha şirin, daha qoxusu gözəl olanları seçirik növlərdən və onlara əlavə bir ulduzla, yəni ekstra premium klas olaraq fərqli qiymətdə bazara çıxarırıq. Bir 20 tonluq bir məhsul göndərdiyimiz zaman bir satış nöqtəsinə, yanında da 1 tonda bundan qoyuruq. Yəni 19 tonluq qiyməti bir qiymətdən, bunun isə qiyməti bir qiymətdən, bunu premium klas olaraq marketlərdə ayrıca olaraq bir satışa çıxır. O şəkildə tanıtılır. Əsas tanıtım yerlərindən bir dənəsi də mən ənənədən yanayam. Çünki birə-bir insanlarla danışıb, orada yerində anlaşaraq, ilk kontaktın o şəkildə olduğu zaman daha verimli nəticə alabilirsiniz.
Onlar da sergilerdir. Asya pazarı için bildiğimiz Vogue Dubai sergisi vardır. Almanya'da esasen en büyük sergilerden bir tanesi Fruit Logistica'dır. Bir de Fransa'da geçirdi. Yani bu üç sergi aslında çok önemli. Yani gıda üstünden. Azerbaycan, bu 2016 yılın 16. ile ait olan bir məlumatdır. Fikir verirsiniz, Azerbaycan yanvar ayı, oktyabr, noyabr, dekabrda. Burada biz asanlıqla hansı aylarda biz bazarı daha çox tuta biləriksə, orada görsənir. Çünki Hindistan demək olar ki, Hindistan ən vacib məqamlardan, ən vacib yerlərdən birini tutur öz strategiyası ilə və ən uzun müddətlilərdən biridir bu cədvələ baxsaq. Görürük ki, təkcə iyul, avqust, sentyabr, oktyabr ayında 5 ay yarım müddətdə demək olar ki, Hindistan nar çıxarmır bazara. Və bu da onun ən öndə gedən, deyək ki, nar təchizatçılarından biri edir. Türkiyə müəyyən addımlar atır bu işdə uğurlu işini qurmaq üçün. Yəni, strateji planlanması çox yaxşı gedir. İsrail də çox yaxşı belə deyək planlama aparır və burada artıq Cənubi Afrika və digər isti ölkələrin nar təchizatı ilə bağlı toqquşmaları minimuma endirirlər. Və bu da mən düşünürəm ki, bizim nar istehsalçıları və daha doğrusu nar təchizatçılarımız, logistik mərkəzlər bu nüansları gələcəkdə nəzərə almalıdırlar. Biz belə düşünürük. Mən hər birinizə ayrı-ayrılıqda öz dərin təşəkkürümü bildirmək istəyirəm. Sağ olun, görüşərik. Sağ olun. Sağ olun, Deniz. Sağ olun. All the best. Regards to David.